Selamlar dostlar. Nihayet bugün dekabr ayın 30'u yeni ilin astanasında sizi görməyə çox şadam. Bugün bildiyiniz kimi keçən həftələrdə, yəni kəftə bundan qabaq elan etdiyim 1000-ci abunə münasibəti ilə təşkil olunmuş bir müsabiqənin nəticələrini açıqlayacağım. Və əlbəttə çox sağ olun, hər kəsə çox minnətdaram. Hədsiz çox maraqlı suallar gəldi, istər Instagramdan, istər YouTube-dan, istər Facebook-dan. Hamısı çox qiymətləndirirəm. Haradasa 54 sual bizə gəldi və onlardan 5-ni seçmək inanın çox çətin idi. Ah, yəni çox çətin idi, amma bu videoda biz bu sualları cavablandıracaq. Amma əlbəttə 54 sual olduğu üçün və 54 sualı cavablamaq üçün mənə yəni 2 saat vaxt lazımdır. Bu səbəbdən bəzi sualları seçdim. Hamısına indi videoda cavablandırmayacağım, amma mütləq hər birinizin rəyinə, hər birinizin sualına ayrıca post kimi cavab yazacağım. Ona görə video çox uzun olmasın deyə, yəni ki, bir 10-15 sual cavablayarıq. Ən çox xoşuma gələn, ən çox hatırlamaq istədiyim sualları və əlbəttə ki, qaliblərin suallarını oxuyacağım. Elə isə başlayaq. Bundan başqa, yəni təkcə bu videoda mən danışmayacağım. Bizim kitabları əslində, belə deyək, bağlayacağım. Əlbəttə, yeni il qabağıdır deyə. Həm söhbət eləyəcək, həm də onları, hədiyələri bağlayacağım. Səliqəmə artıq nə qədər bacardığım qədər onları özüm birləşdirmək istədim, bağlamaq istədim. Digər tərəfdən isə hər bir kitabın içində belə çox əyləncəli və çox sevdiyim domo stikerları qoyacağım. Bu stikerları da istənilən yerə, kompüterə, laptopa, hansısa bir dəftəri yapışdırmaq olar. Onları mən çox sevirəm, evdə çox işlədirik, Vaqifində çox sevdiyim bir obrazdır. Ümid edirəm, sizə pozitiv bir əhval ruhiyyə gətirək. Elə isə çox vaxt itirmədən keçək suallara. Və videonun sonunda da qalibləri elan edək. Deməli, bu sualları, bu 54 sualı 4 şəkildə, 4 kateqoriyada birləşdirməyə çalışdım. Birinci kateqoriya mənimlə bağlı, yəni tanışlıq özümlə bağlı suallardır. Bəziləri şəxsidir, bəziləri məni tanımağa yönəlmiş suallardır. İkinci kateqoriya kitab oxuma vərdişlərimlə bağlı suallardır. Üçüncü kateqoriya YouTube kanalımla bağlı suallardır və dördüncü kateqoriya kitab obrazlarla bağlı suallardır. Belə isə birinci kateqoriyadan başlayaq. İlk sual tanışlıq şəklindədir. Vəfa Məmmədovadan belə bir sual var ki, Çinara xanım kimdir? Zəhmət olmasa özünüzü bir neçə cümlə ilə təqdim edin. Lakin bu cümlələr oxuduğunuz hər hansı bir əsərdən olmalıdır. Bu çox çətin sual idi, desəm daha doğru olar. Çünki əsərdə müəyyən hissələr həmişə xatırlayım və yaddaşımda qalır. Amma mənim son vaxtlar oxuduğum və mənim çox-çox xoşuma gələn və mənə çox təsir edən Sylvia Plath-ın The Bell Jar, yəni Sırça Fanus ingilis və türk dilində dedim adlarını, həmin kitabdan olan bir hissələrdir. Orijinalından oxuyacağım. Deyir ki, I took a deep breath and listened to the old brag of my heart. I am, I am, I am. Hər zaman özümə şübhə duyanda və yaxud da məni nə etdiyini, yəni harada niyə olduğumu anlamağa çalışanda məncə bu cümlə həmişə yadıma düşür ki, yəni sən kim olursansa ol, yenə də özün olaraq qalacaqsan və qəlbin sənin həmişə lap doğulduqdan bu yana səninlə olan səndir. Yəni, sən heç bir zaman dəyişmirsən, sadəcə görünüş dəyişir və həyatında baş verən hər şey sadəcə insanın məncə öz əməllərinin nəticəsi deyə düşünürəm. Özümü sadəcə bu şəkildə təsvir eləyə bilərəm. Digər sual, kitab oxumağa başladığınız ilk zamanlar nə vaxtdır və qəlbinizə toxunan ilk kitab hansıdır? Kitab oxumağa başlamaq mənim ibtidai sinifdən oldu. Sağ olsun, ibtidai sinif müəllimimiz bizdə çoxlu müsabiqələr keçirir. Deyəmə, rayon məktəbində oxumuşam, Salyan rayonunda. Çoxlu müsabiqələr keçirərdi bizə, yəni kim həftə sonu bizə mütləq öz kitabxanasından kitablar verərdi. Biz böyük məmnuniyyətlə o kitabları oxuyardıq. Və əlbəttə bu şəkildə başladı hər şey. Haradasa 3-4-cü sinifdə bizdə belə bir şey başladı ibtidai sinifdə. Daha sonra isə 5-ci sinifdən etibarən artıq özümüz kitabxanaya gedib məktəb kitabxanasından kitablar alırdıq. Belə başladı hər şey. Yəni, məncə çox gözəl idi. İlk oxuduğum kitab şəxsən şuurlu şəkildə kitabxanaya gedib aldığım ilk kitab məncə o yaşda olan hər uşağın elədiyi kimi bu Jules Verne'nin Kapitan Grant'ın uşaqlarıydı. Mənim üçün xüsusi yeri olan bir kitabdır. Şuurlu şəkildə özümün gedib kitabxanadan götürüb oxuduğum ilk kitabdır. Və əlbəttə onu çox-çox sevirəm və onu heç bir zaman unutmayacağım bu kitabı desəm daha doğru olar. Bu sual One Away Five-dan gəlmişdi yenə Instagramına. Özüm haqqında suallar hələ ki bu qədər və bu arada Honoré de Balzac'ın Vadidəki Zamba klassikasını bağlamaqdayım. Görək bunu necə bağlayacağım. Səliqəsiz özür istəyirəm, çünki mənim belə səliqəm çox da mükəmməl deyil.
Keçək elə isə kitab seçimlərimlə bağlı olan suallara. Digər bir sual Çafaq Yusiflidən gəldi. İlk öncə təbriklər, çox sağ olun Çafaq. 2 il öncə paylaşdığınız kitab alışveriş videonuzda görüb, sizin də maraqla haqqında bəhs etdiyiniz Tiningin Yıkanan Qadınlar kitabından ilhamlanaraq sizə bu sualı verirəm. Orada deyir ki, heç bir yerə aid olmadığının fərqinə vardığı üçün dərin bir üzüntü duyurdu. Yəni, heç biri aid olmadığını anladığı vaxt dərin bir kədər hissedirdi. Bəs siz oxucu qəlbiniz özünüzü hansı qələmin yaradıcılıq dünyasından çıxan əsər və əsərlərə məxsus hissedirsiniz? Öncədən təşəkkürlər. Çox sağ olun, Çabak. Bir mənalı olaraq, belə deyim, mən Neil Gaiman'ın kitablarını mənə çox yaxın olduğunu düşünürəm. Romanlarından çox hekayələrini inanılmaz gözəl hesab edirəm. Eyni zamanda Carlos Ruiz Zafón'un kitablarını, ümumiyyətlə yazı tərzi baxımından, dünyası baxımından bu kitablar mənə çox doğmadı. Digər maraqlı bir sual, Osavluq birdən gəlib. Salam, mənim 13 yaşım var. Mənə hansı kitabları oxumağı tövsiyə edərdiniz? Məncə 12-13 yaş uşaqların ən yaradıcılıq olduğu vaxtlara təsadüf edən bir dövrdür. Ona görə çox ağır kitablar məsləhət görməzdim. Ona görə mən o yaşda olsaydım və kaş o vaxt oxusaydım dediyim kitablardan danışacağım. Bu Neil Gaiman'ın Coralina kitabıdır. Onu inanılmaz çox sevirəm. Eləcə də Rowling'in Harry Potter seriyası. Harry Potter baxmayaraq ki, 9 yaşından başlayır ilk kitab, amma sona 7 kitab bitdiyi üçün artıq bu adam 16-17 yaşına gəlib çıxır. Ona görə 13 yaşlı insan üçün məncə oxunması mükəmməl kitablardan biridir. Eyni zamanda Tahirin Mafinin çox gözəl Ötə Diyar seriyası var, Furthermore. Onu da çox tövsiyə edərdim oxumağa. Yəni, bu tərz kitablar həm qəhrəmanlığı aşılayan, həm də fantasy dünyasını aşılayan, oxumaq, mütaliə vərdişi yaratmaq baxımından çox faydalı olduqlarını düşünürəm. Xəzər sonra belə bir sual verib ki, vaxtilə oxuduğunuz hansı əsərdən həyatınıza tətbiq etdiyiniz fraqmentlər var? Məncə bu çox yerində bir sualdır, çünki praktiki olaraq bədii əsərlərdən və yaxud da qeyri-bədii əsərlərdən götürmək və onları işlətmək çox vacibdir. Və belə kitablar həyatımızda olsa, hamısı da olmasa, bəzilər olsa yaxşıdır. Bunları mən qeyd eləmək istəyirdim. Çox əvvəllər oxuduğum suallardan da, çünki vaxtilə oxuduğum 2012-ci, 10-12-ci illər arasında Kişilər Marsdan, Qadınlar Veneradan adlı bir kitab vardı və həmin kitab mənim çox sevdiyim kitablardan idi, xüsusilə o vaxtlar oxuduqlarımdan. Yəni, xüsusilə də yeni münasibətə başlayan şəxslər üçün, vaxtı müəyyən müddət münasibətdə olmuş şəxslər üçün burdan təcrübə elədiyim çox şeylər var idi və kişi-qadın münasibətlərində maraqlı perspektivlər qatırdı ki, əvvəllər yəni, bunu bu baxımdan görməmişdim. Digər bir tərəfdən isə yəni, mənim böyüməyimdə və eyni zamanda xarakterimin formalaşmasında vacib kitablardan biri də Harry Potter seriyası olub. Yəni, bunu mən həmişə deyəcəm. Rowling'in şəxsiyyətinin aslı olmadan mən yenə də bunu qeyd eləyəcəm. Çünki həqiqətən çox sevdiyim və həyatıma təsirlənmiş bir kitabdır. Harry Potter seriyasında ümumiyyətlə dostluq, güvən, gələcəyə inam, cəsur olmaq, cəsarətlə bağlı çox gözəl dərslər var ki və onlar oradan bəzi cümlələri xatırladıqca mən həyatıma çox təsvir bəyədiyim tətbiq eləmişəm, onları məsləhət görərdim. Şəlalə Bağışova soruşur, hansı kitab əvvəllər bir məsələ ilə bağlı qəbul etdiyiniz, düz olduğunu düşündüyünüz fikirləri sorğulamağınıza səbəb olub? Bu kitab üçün bu sual məni çox düşündürdü. Oxuduğum bir çox kitabları fikirləşməyə, xatırlamağa çalışdım. Hətta Goodreads-ə girib baxdım, gördüm orada nələri vermişəm, hansı rəyləri yazmışam və nəticə etibarilə bu qeyri-bədii ədəbiyyatı seçmək istəyirəm. Sheryl Sandberg-lə Adam Grant-ın birlikdə yazdığı Option B kitabıdır. Option B ümumiyyətlə Sheryl Sandberg'in 40 yaşında həyat yoldaşını itirməsindən sonra yazdığı bir kitabdır. Bu kitab ümumiyyətlə kədərə, yəni bir insanı itirmək, işini itirmək, həyatının çox vacib anlamını itirmək halında insanın özünün necə aparmasından bəhs edir. Yəni, yenidən həyata qayıtmaq, yenidən həyata bağlamaq üçün nələr etmək lazımdır. Burada, məsəl üçün, kimsə vəfat eləyəndən sonra, yəni mənim bir cür baxışım var, insanlara adətən, belə deyim, insanların adətən kimsə yaxınını itiribsə və yaxud da kimsə çox dəyərli bir şey itiribsə, bir müddət uzaq durmağa üstünlüyü verirəm. Amma bu kitab biraz perspektiv mənə qatdı ki, yəni, əslində, hamı üçün o şərt, o qayda düzgün deyil. Çünki bəzi insanlar tək qalmaqla daha çox depressiyaya düşür, daha çox ağrılı keçirir və həyatdan ümumiyyətlə soyulur.
Ona görə daim yanında olmaq daha vacibdir və insan öz ayaqları üstündə durduğunu, ətrafında yaxınlarının və sevdiklərinin olduğunu anlayır. Yəni bunu təcrübələrlə göstərir, bir çox nümunələrlə göstərir ki, bu mənə daha cür başqa bir perspektiv qatmışdı. Yəni adətən bu şəkildə kitablar yazılmır. Yəni yaxını ölən bir insanın oturub belə bir kitab yazması çox da məşhur bir şey deyil. Amma nə qədər çətin olsa da Cheryl bunu eləmişdi və çox zövq alaraq oxumuşdum. Öyrənərək oxumuşdum. Altına xətt çəkdiyim yerlər belə burada çoxdur. Ona görə bu kitabı deyəcəm. Mən deyəsəm bu paketləmə işini bugün bitirməyəcəm də. Keçək suallara. Suallardan biri, hansı kitabı erməni tapdağından azad edilmiş torpaqlarımızda oxumaq istərdiniz və hansı şəhərdə? Bu da çox yaxşı suallardan biridir. Oxumaq istədiyim kitab Qurban Səidin Əli və Nəsə olacaq. Şuşada olan macəralarını xatırlayıram. Xüsusilə Şuşanın adı burada çox çəkilir. Xüsusilə həmin yeri gedib görmək, kitabda da çəkilən yoxuşları gedib görmək, meşələri gedib görmək çox istəyirəm. Və məncə bunu orada oxusam daha bir nostalji olaram, daha bir başqa bir dünyaya düşərəm deyə düşünürəm. Bu kitabı artıq 2 dəfə oxumuşam. Yəqin inşallah üçüncüsünü Şuşada oxumaq nəsib edər Allah. Deməli, hal-hazırda ilk kitabı bağlayıb qurtardım, nəhayət stikeri də arxasına qoydum. Əslində içərisinə qoyacaqdım, amma olsun, bu kitab da belə alındı. İndi isə onun üstünə bir kart yazacaq ki, kitabın kimə getdiyini bilək. İndi isə növbəti kitaba keçəcəm. Bu kitab, yəni Seryanın, Eliskovanın Hava Uyanıyor, Ateş Düşüyor 4 kitaplıq Seryanın ilk 2 kitabıdır. Gənc fantezi kitablarından biridir. Ümidvaram, gənc dostlarımızdan birini sevindirmiş olacaq. İndi isə qələmimizlə kitabın adını yazaq ki, sonra qarışdırmayaq. Digər bir kateqoriya isə kitab oxumaq, yəni mütaliə vərdişlərim haqqında olan suallardır. Bunu ilk sual Müseyib Əliyevdan gəlib. Kitab oxuma haqqında Səbahəddin Əlinin bu fikrini sevirəm. Bir kitab oxuyarkən keçən 2 saatin ömrümün bir çox illərindən daha dolu, daha əhəmiyyətli olduğunun fərqinə varanda insan həyatının qorxunç heçliyi barədə düşünər və ümitsizliyə qapılardım, deyir. Bu cümləni siz qurmuş olsaydınız, bir kitab oxuyarkən keçən 2 saatin ömrünün bir çox illərindən daha dolu, daha əhəmiyyətli olduğunu fərqinə varanda 3 nöqtə, nöqtələrin yerinə hansı fikrinizi yazardınız, yəni cümləni necə tamamlayardınız? Məncə çox dəyərli aforizmlərdən biridir deyə düşünürəm və kitab oxumağın 2 saat ərzində həyatımıza əgər 24 saatımızın 2 saatını kitaba sərf ediriksə, bu 2 saatın geridə qalan 22 saatdan daha dəyərli olduğunu fərqinə vardıqda, qalan 22 saatın necə mənasız olduğunu düşünürüksə, məncə bizim həyatımızda müəyyən problemlər var və heçliyimiz, yəni insan həyatının həqiqətən heçliyinin fərqinə varmaq biraz məncə dəhşətli bir, belə deyim də, reallıqdır. Heç də asan deyil və bilmirəm, bəzi, yəni əlbəttə həyatımızda belə anlar olur. Yəni hər bir gün digər günlə eyni deyil və əminəm ki, hamımızın həyatında elə bir 2 saatlıq kitablar var ki, bütün 22 saatımıza bədəl olur. Amma mən tamamlayacağım şəkildə bu şəkildə tamamlayardım ki, yəni həyatımda deməli bəzi böyük və inqilabi dəyişikliklər etməyin zamanı artıq çoxdan gəlib çatıb və hər günüm əgər belə keçirsə, deməli qalan 22 saatımı dəyərləndirmək üçün, daha 22 saatımı daha da mənalı etmək üçün çox işlər görməliyəm. Nəyisə köklü şəkildə dəyişməliyəm ki, həyatım təkcə bu 2 saatdan ibarət, 2 saat xoşbəxtlikdən ibarət olmasın. Mehdi Hüseynzadə bir yazır ki, sualım indiyə qədər nə qədər kitab oxuyub bitirmisizdir? Bunun üçün Qudris deyilən bir, çox yaxşı bir application var, belə deyək və hal-hazırda canlı şəkildə baxacaq. Çoxdan da baxmıram əslində nə qədər kitab oxumuşam indiyə kimi. Nəzərə alsaq ki, məktəb vaxtından yadıma düşən kitabları yazmışam. Yəni, haradasa 10 yaşımdan bu yaşıma kimi son 22 ildə oxuduğum kitab sayını deyəcəm. Hal-hazırda oxuduğum kitab sayı 448 kitabdır. Və hal-hazırda isə 6-sını oxumaqdayam, yəni 448 plus 6 desək daha doğru olar, yəni bu istiqamətdə gedir. Hədsiz çox deyil, amma normaldır deyə düşünürəm, normal oxucu üçün normaldır deyə düşünürəm. Mirsadiq Mirişli soruşur. Salam Çinarə xanım. Sualım budur ki, fantezi janrında ilk oxuduğunuz kitab hansı olub və həmin kitabı bəyənmişdinizmi? Öncədən təşəkkür edirəm. İlk oxuduğum kitab, yenə deyirəm, şüurlu şəkildə alıb oxuduğum kitab nağılları və əlbəttə təmsilləri saymıram. Bu mənim 2007-ci ildə gedib pul verib aldığım Narnia seriyasının 6-cı kitabıydı. O vaxt zaten heç dünyadan xəbərim olmadığı üçün. Yəni, kitab mağazasına getmətdə mənim oxuduğum ilk orijinal ingiliscə kitab belə ola bilər deyə düşünürəm o kitab. Yəni, kitab mağazasına getdim, üz qabı xoşuma gəldi və
aldım və o qədər nifrət etdim ki, zaten birinci kitabı alıb yenə oxumağa çalışdım, yenə də sevmədim. Narnia mənim heç sevmədiyim seriyalardan biridir. Fantasy-yə yəni bu qədər mənfi şəkildə başlamışdım, yəni heç sevməyərəkdən başlamışdım, amma yaxşı ki 2007-ci ildə Harry Potter'la tanış oldum və Harry Potter'la tanış olandan sonra fantasy olan münasibətim tamamilə dəyişdi əlbəttə. Emilia Məmmədovanın belə bir sualı var. Sizin üçün mənəvi cəhətdən ən dəyərli kitab hansıdır və niyə məhz o kitab? Və bir də həyatınızda bir kitab olsa, adı və həyatınızdan bəhs edən bir kitab olsa, adı və janrı nə olardı? Yenə deyirəm, mənəvi cəhətdən əsər çox kitab var hal-hazırda. Yəni bu günə kimi oxuduğum bir kitabı deyə bilmərəm. Çox çətindir mənə demək. Amma Harry Potter seriyasının az öncə qeyd elədim ki, məndə mənəvi dəyəri çox olan seriyalardan biridir. Çünki 2007-ci ildən mən Harry Potter oxuyandan sonra daimi mütaliyə vərdişini formalaşdırdım. Bu baxımdan məncə bu seriya çox vacibdir mənim üçün. Onu qeyd eləməyi çox istəyərdim. Və həyatımın adlı kitabı olsaydı, yəni ki, bunun adını Sarı Çamadan qoyardım. Sarını və çamadanı çox sevdiyim üçün. Və bu kitab fantezi qara yumor janrında və tərzində bir kitab olardı deyə düşünürəm. Digər bir sual YouTube kanalına bağlı suallardır. Bu hissə davam edirik. Səma Məhəmmədli yazır. YouTube sənin həyatında nələr isə dəyişdi mi? Dəyişibsə müsbət mənfi tərəfləri hansılardır? YouTube, yəni YouTuber kimi başlayandan sonra deyirəm ki, Səma, müsbət tərəfi odur ki, əlbəttə daha rahat insanlar içində danışmaq olsun, kameraya baxıb danışmaq olsun. Mənim kamerayla dostluğum heç də asan olmayıb, kameranı sevən insan deyiləm. Sadəcə bu konfor zonamdan çıxmalıydım ki, kanal aça bilim və məncə müsbət tərəfdə bu mənə çox kömək olub. Artıq həyatı daha rahat baxdığımı inanıram və kanal açdığım üçün və bəzi xırda uğurlar, bax, kiminsə həyatına təsir edə bildiyimi gördükcə müsbət tərəfdən bu məni çox motivə edir və əlbəttə öz inamımı da artırır və nə isə dəyişə biləcəyimi inamı artırır. Yəni bu müsbət tərəflərdir. Mənfi tərəfi isə artıq bayaq qeyd etdiyim hər bir boşluğumu kitabla doldurmağa çalışıram, çünki artıq bu kitab olandan sonra müəyyən gözləntilər var. Yəni kitabları ilk oxumağa çalışıram, təzə çıxan kitabları araşdırmağa çalışıram, daha çox vaxtımı kitablara sərf edirəm. Bu da həyatımı bəzən balanslaşdırmağa baxımından mənə çətinlik törədir. Yəni bu mənfi cəhət kimi qeyd edə bilərəm ki, hələ ki üstündə işləyirəm, görək hara qədər gedəcək bu. Bu sual 4 nəfər verir. Həmsə sual oldu ki, niyə YouTube kanalı açdınız, məqsədiniz nə idi? Nə vadar etdi? Yəni bir sual bir neçə dəfə soruşulur müxtəlif şəkildə. Onu qeyd edim ki, YouTube kanalını açmazdan qabaq bir çox belə deyim, xarici YouTuberları izləyirdim zaten. Türkləri təhsil çox izləyirdim və bir an fikirləşdim ki, niyə Azərbaycan dilində bizdə məzmun yoxdur? Və axtaranda 2-3 YouTuber vaxtı gördüm bu YouTuberlardan və Səma Məhəmmədli də onlardan biri idi. Yəni və oxuduğum janrlarda hədsiz çox booktube zaten yox idi. Yəni oxuduğum fantezi olsun, elmi fantastik olsun, sadəcə Səma oxuyurdu və Səma videolarını gördükcə niyə də mən eləmiyim deyə düşündüm. Yəni ən böyük ilham qaynaqlarımdan da biri odur. Səmanın da kanalını buraya qoyacağam, baxa bilərsiniz ona. Və ümumiyyətlə mənim ən böyük məqsədim həmişə Azərbaycan dilində məzmun yaratmaqdır. Özüm əlbəttə xarici dildə çox oxuyuram. Bu kanalı ingilis dilində də açıb həddən çox xariciləri kanala toplaya bilərdim, amma məqsədim o deyil zaten. Azərbaycan dilində kontent yaratmaq, məzmun yaratmaq, Azərbaycanlı oxucularına yeni kitablarla tanış eləmək, fərqli janrların da olduğunu göstərmək, klassikadan başqa dünyaların olduğunu da göstərmək, çünki Azərbaycan həssiz çox klassik oxunur məsələn. Ən böyük məqsədim budur və məncə YouTube kanalı bu istiqamətdə də davam edir və yaxşı pis az çox məni siz izləyicilərin izlədiyini bilmək, yəni müsbət rəylərini almaq mənim üçün çox vacibdir. Yəni doğru yolda olduğumu göstərir və əlbəttə izləyici olmasa da bu kanal olmaz və kanalın sayı qədər izləyicilərin sayı nə qədər çox olsa daha çox başqa işlər görmüş ola bilərik. Çünki siz mənə kömək edirsiniz bu məzmunu yaratmağa və bu məzmunu yaratdıqca mən başqa ideyalarım gəlir və başqa layihələr edə bilərik bir yerdə. Yəni bu baxımdan məncə belə yerli azərbaycanlı kanallara artması lazımdır. Azərbaycan dilində keyfiyyətli məzmuna həmişə ehtiyac var. Yəni kanalımı açmağın ən böyük səbəblərindən biri də insanlara həmin kitab oxumağı sevdirmək, həyatının bir 15 dəqiqəsi belə olsa kitaba sərf etməyi inandırmaqdır desəm daha doğru olar. Digər bir sual isə, yenə maraqlı bir sual, Səbinə Ovadan gəlib Instagramdan. Bu iş üçün özünüzü necə motivə edirsiniz? Bizimlə paylaşa bilərsinizmi? Faydalı olacaq. Kənardan
mənə müdaxillər olsa belə ruh düşkünlüyümü içimdəki o enerji vasitəsilə öhdəsindən gəlirəm. Məncə bu insanlıqda çox vacibdir. Və əgər sevdiyiniz işdirsə, sevdiyiniz hobidirsə və onu insanlara çatdırmaq istəyirsə, məncə artıq bu motivasiyanın çox gözəl bir addımıdır. Yəni əlbəttə real olmaq lazımdır ki, hamı sizi sevəcək deyə bir şey yoxdur. Bunu gözləmək belə mənasızdır. Əlbəttə hamı xoşuna gəlməyəcək. Hər kəsin öz fikri var. Buna hörmət etmək lazımdır. Siz öz məqsədinizi həmişə xatırlamalısınız deyə düşünürəm. Yəni mənim həmişə odur ki, yəni nəyə görə bunu edirsən? Yəni həmişə özümə deyirəm, Çinara, bunu nəyə görə edirsən? Yəni elə videom olur ki, mənim heç 50-dən çox view-u keçməyib. Yəni oturub orada ağlamağım belə gəlib, amma özümə xatırlaşmışam ki, ola bilər bu video uğurlu deyil. Bu kifayət qədər yaxşı alınmayıb, daha yaxşısını edə bilərəm prinsipi ilə. Yeni videolar çəkmişəm, başqa cür şəkillər çəkməyə çalışıram. Yəni sadəcə həmişə özümə məqsədimi xatırladıram. Nəyə görə? Ona görə məqsədi tamamilə aydın şəkildə beyninizdə formalaşdırmaqla özünüzü motivasiya edə bilərsiniz deyə düşünürəm. Çünki hər kəs sevdiyi işdən bu motivasiyanı alır. Okay. Digər bir məsələ isə dözümlülük məsələsidir. Yəni resilience deyilir ingiliscə, Azərbaycanla yəni dözümlülük kimi tərcümə olunur. Bu şəkildə tərcümə etdim. Həm psixoloji cəhətdən, həm mənəvi cəhətdən dözümlülük. Dediyim kimi, tənqidlər olacaq, mənfi rəylər olacaq və daha da böyüdükcə, kanal daha da böyüdükcə belə şeylər daha çox olacaq. Kiməsə cavab yetişdirməyə çalışmaq, kiməsə özünü sübut etmək bu ən neqativ, ən pis gedilən yoldur deyə düşünürəm. Heç bunu düşünməyin. Əsas odur ki, özünüzün məqsədinizi fikirləşin. Nəyə görə nə etdiyinizi düşünün və həmin bu dözümlülüyünüzü artırmağa, gücünüzü artırmağa yönəlin. Yəni bunlar olandan sonra artıq kanalda etmək istədiyiniz işdə də uğur qazanacaqsınız. Növbəti kateqoriya isə kitab obrazları ilə bağlı suallardır ki, burada artıq sonuncu kateqoriyada bir neçə sual qalıb. Sizi yormayacağım. Bir sualı 3 nəfər verib. Bunu Azel Azel də verib, Ruhid Dadaş da verib, Mina 2146 da verib. Sual isə belədir ki, oxuduğunuz hansı kitabın obrazı olmaq istəyərdiniz və yaxud da özünüzü hansı obraz kimi təsvir edirsiniz? Bu sualda cavabım odur ki, mən ümumiyyətlə Harry Potter seriyasında fantastik canavarlar və onları hardan tapmalı? Newt Scamander-ı hədsiz çox sevirəm. Yəqin ki, Newt Scamander obrazı mənim ən çox xoşuma gələn, ən çox olmaq istədiyim obrazlardan biridir və onun adını qeyd eləmək istəyərdim. Digər bir sual isə Natiq Sultanovdan gəlib. O belə bir sual verir ki, hansı kitabda obrazın ölümü və başına gələn pis hadisə sizi çox ağladıbmı, yuxularınıza bir kabus kimi giribmi? Bəli, yəni dediyim kimi emosional olaraq obrazlarla bağ qurduğum üçün ən çox təsir eləyən kitablardan biri George Orwell'ın 1984-ün kitabı idi. Oradakı Winston obrazı ilə həssiz çox empatiya qurmuşdum və mənim ən çox sevdiyim kitablardan biridir zaten. Və o kitabda, yəni onun başına gələnlər mənə inanılmaz dəhşətə düşürmüşdü və inanılmaz kədərləndirmişdi. Yəni deyirəm, onun yaşadıqları mənə çox tanış gəlirdi və həm də çox ağrıdıcı idi məncə. Digər bir obrazı isə Deliliyin Dağlarında bu Lovecraft'ın qorxu kitabıdır. Bu kitabı mən deməli İstanbulda olarkən almışdım və yeni il qabağı, yəni niyə bir insan qorxu kitabı oxuyar ki? Yəni bir insan mənə bunu başa sala bilərmi? Amma mən oxudum. Yəni niyə o kitabı oxudumsa, amma kabusuma çevirdi, yuxularım qarışdı. Onun qədər qorxu janrı zaten oxumuram və o kitab məni dəli eləmişdi. Sizə dəli olmamaq üçün Lovecraft-ı qış vaxtı, qarlı bir havada və yeni il qabağı əsla oxumayın. Və artıq videonun sonuna doğru üçüncü kitabımızı da bağladım. Təqdim etmə bacarığını da bağladım. Onu da artıq yerinə qoyaq. Və Brandon Sanders-ına keçək və eləcə də qalibləri açıqlayaq. Çox-çox heyecanlıyam və bu qalibləri seçmək üçün biz hədsiz çox fikirləşdik, əli ilə məsləhələşdik, bütün soruların üstündən keçdik və ən digərlərindən daha çox önə çıxan müəyyən səbəblərə görə bu 5 nəfəri eşyaqlamaq istəyirəm. Bunlar Xəzər Sona, Şəlalə Bağışova, Emilya Məmmədova, Səbina Ova və Müseyib Əliyev oldu. Hər birinizi çox-çox təbrik edirəm dəyərli suallarınıza görə. Hər birinizlə ayrıca əlaqə saxlayacağım. Kitabları uyğun şəkildə çatdıracağım. Yəqin ki, karantin vəziyyətindən asılı olaraq artıq günü danışaraq, saati danışaraq və kitablarınızı əldə edərsiniz. Hamınızı çox-çox ürəkdən təbrik edirəm. Ailə isə bu qədər. Baxdığınız üçün çox-çox təşəkkür edirəm hər birinizə. Ümidvaram. Zövq aldığınız bir video oldu. Biraz mənim, biraz da kanal haqqında öyrəndiniz. Və bütün qalibləri təkrar çox təbrik edirəm. Və yeni ildə artıq bu ilin son videosudur.
Artıq növbəti 2021-ci ildə hər birinizlə yenidən görüşmək ümidilə. Hələlik kitabla qalın, evdə qalın və özünüzdən, ailənizdən muğayət olun.